söylemek, bulak gibi çağlamak yaraşır. Yaraşır hakkında bir şey diyeceğim. söyleyeyim. Nadir müəllim çok güzel danıştı. Elə bugünkü ayın, bugünkü günlerin bərəkətindən. Elə mən də istəyirəm ki, bir elə bir şiir deyəm ki, elə yaraşır deyim. Yaraşsın. Deyirəm ki, Məmməd Araz dünyası Arazın o tayında. Şəhriyarın dünyası Arazın bu tayında. Füzulinin dünyası hələ eşqin hayında. Deyirlər dünya birdir, dünyanın tayı mı var? Hər kəsin öz dünyası, dünyanın sayı mı var? İki cahanı canda bir eylədi Nəsimi. Ənəlhəq kəlməsini sir eylədi Nəsimi. Zalim dar ağacını pir eylədi Nəsimi. Dar ağacı önündə Şəms ölümə can dedi. Ənəlhəq deyən kəsə Qadir-i Sübhan dedi. İskəndərin gözündə əbədi can göründü. Məhəmməd Şah Qacarın gözündə qan göründü. Sonunda nə İskəndər, nə Süleyman göründü. Bəndəyə şahlıq edən Yaradana qul oldu. İnsanlıq bir, din ayrı, 72 dil oldu. Cansız yanan bir şamın canlı dünyasına bax. Ən yumşaq bir ürəyin qanlı dünyasına bax. Təmənnasız arının şanlı dünyasına bax, bu dünyalar təzadlı, bu təzadlar zəruri, bu zərurət dəyişmir, sirdir yerin məhbəri. Düz ürəkli dəvənin hürgücü var, əyridir. Könüllər var, adidir, amma könüllər var, qeyridir. Yer adamı ayrıdır, göy adamı ayrıdır. Təsəvvür, xəyal, xülya, var həqiqət dünyası. Musiqi, rəssam, loğman, var şeiriyyət dünyası. Dörd kitab nazil etdi bəndəsinə yaradan. Oxu, cığat el öyrən, köməyin olsun Quran. Bu dünyanın savabı o dünyaya ərmağa, dünyaların dünyası ahirət dünyasıdır. Nəsib olsa hər kəsə o cənnət dünyasıdır. Nəsib olsa hər kəsə o cənnət dünyasıdır. Allah nəsib eləsin. Çox sağ olun, Cürətli xanım. Mən sizə bir